Kəlağaya hər zaman Azərbaycan qadınının vazkeçilməz atributlarından biri olub, həm də milli identiklik kodu kimi qəbul edilir. Bu mənada kəlağayı həm də tarixi yaddaşımızı, zövqümüzü və milli dəyərlərimizi özündə daşıyan bir mədəni simvoldur. O da məlumdur ki, UNESCO tərəfindən kəlağayı Azərbaycanın qeyri-maddi mədəni irsinə daxil edilib. Kəlağayı həm də ki, sülh, hörmət, birlik rəmzi kimi də qəbul edilib. Belə ki, faktlar var ki, 1988-ci illərdə Azərbaycan bayrağını qaldırmaq çətin olub və hətta qeyri-mümkün olub. Həmin dövrlərdə kəlağaya həm də bayraq kimi də əvəz edilib, istifadə olunub. Bu mənada kəlağaya Azərbaycan üçün çox önəmli bir atributlardan biridir. Bu mənada biz bugün Kəlağayı dizayneri, tarixçi, Yeləni brendinin rəhbəri Nigar xanım Həziyeva ilə söhbətləşirik və biz bugün Nigar xanımla Kəlağayının Azərbaycanın keçmişində, bugünündə, gələcəyində olan missiyası barədə danışacağıq. Nigar xanım, Kəlağayının əsas mahiyyəti nədir və özündə hansı dəyərləri daşıyır? Kəlağayı qadını simvolizə edir, qadının gücünü simvolizə edir, qadının zərafətini simvolizə edir və həmçinin də milli dəyərimizi simvolizə edir. Üzərindəki naxışları ilə, ipəyi ilə, hər bir şey ilə Azərbaycan deməkdir Kəlağayı. Keçmişdə, bugün və gələcəkdəki missiyalar haqqında istəyirəm danışırsınız. Keçmişdə hansı missiyanı daşıyıb, indi hansı missiyanı daşıyır, gələcəkdə missiyası nə olacaq sizcə bu barədə? Bilirsiniz, keçmişdə hamımız bilirik ki, missiyası, yəni ipəkçilik artıq Türk qadınlarının hamısının belə deyək, örpəkləri olubdu. Sonra artıq Azərbaycanda Kür qırağı, Kür ətrafı ki, ipəkçilik, baramaçılıq yaranır. Ondan sonra yavaş-yavaş artıq onları gözəl yaylıqları, gözəl rənglərlə boyayırlar. Əvvəllər naxışlar olmayıb. Məsəl üçün, məndə bir kəlağay var, 300 yaşı var. Biri İncəsənət Muzeyindədir, biri də məndədir. Və orada çox bir maraqlı bir naxış var. 4 rəngə bölüblər və onu boyayıblar və o bir yaylıqdır və inanın ki, 6 nəsildən köçübdür. 6 nəslə keçid eləyibdir və 6-cı da mənəm, belə deyək. Və sonradan artıq naxışları eləyiblər, naxışlar vurublar üzərinə. Naxışların da hər birinin anlamı var. Hər birinin dili var. Yəni, tək kəlağayı rəng deyil və də tək naxış deyil. Onların ikisinin vəhdəti bir kəlağayının yaranması deməkdir, kəlağayı deməkdir. Göstərərdiniz, məsəl üçün, bax, bu kəlağayların simvolik mənası nədir? Deməli, biz başlayaq birinci Həcər xanımın kəlağayısından. Həcər xanımın kəlağayısında bu qədimi noxudu dediyimiz rənglərdir. Üzərindəki naxış bizim Azərbaycanda belə deyək, öz butamızdır. Yəni, mənim bu yolda ümumiyyətlə məqsədim odur ki, kəlağayının üzərinə yad bir naxışların əlavə olunmamasıdır. Bizim gözəl memarlığımız var, bizim gözəl butalarımız var və bilirəm, o butaları yenidən bərpa etmək üçün biraz maliyyəti ağır ola bilər, biraz əziyyət tələb eləyə bilər. Amma düşünürəm ki, həm gözəl keyfiyyət, həm öz naxışlarımız kəlağayını Azərbaycanda və Azərbaycandan kənarda düzgün şəkildə təmsil eləməliyik. Biz bilirik ki, Mehriban xanımın təşəbbüsü ilə 2014-cü ildə artıq kəlağayı UNESCO-dadır və UNESCO tərəfindən qorunurdu. Və mən hər zaman dediyim bir söz var. Biz özümüz birinci qorumalıyıq kəlağayını. Biz özümüz dəyər verməliyik və bu dəyəri birinci xanımlar başlamalıdır. Xanımlar dəyər verməlidir. Hər xanımın evində mütləq şəkildə 1-2 kəlağayısı olmalıdır. Buradakı keçək naxışlara, məsəl üçün, bu qotazlı butadır. Qotazlı buta yatmış bizim butamızdır, onu əlavə etmişik. Çərçivəsi yelənisində, burada mən bunu muzeydən götürmüşəm, muzeydən yenidən bərpa etmişəm. Bu da dağları simvolizə edir, dağların üstündə buta var. Naxışımız var ki, qədimi Çəməndə buta adlanır. Buta ümumiyyətlə evlad deməkdir, yəni ki, onun mənası çox gözəldir, dəyərlidir. Belə başa düşdüm ki, kəlağaların hamısı, naxışları daha fərqli-fərqlidir, yəni müxtəlifdir. Yəni, eyni cür kəlağayı yoxdur ki, onun naxışları eyni olsun. Kəlağayı sistemi deyək, belə deyək, kəlağayı ümumiyyətlə heç bir zaman eyni ola bilməz. Bir-birinə bənzər kəlağayı yoxdur. Bu, mümkün kim deyirsə belə, bu maşın deyil, bu əl işidir.
Ümumiyyətlə qış kəlağayısı var, yay kəlağayısı var. Hətta belə bir deyim var, kəlağayıya naxış vurulandan sonra deyirlər onu pükün örtün, xəstələnməsin, soyuqlar. Yəni ki, çat verib, o rənglər o çatların arasına keçir. İpəkçilik yarananda dediyim kimi, təkrar edim ki, Kür ətrafı bütün rayonlarda olub, amma Sovet devrində sıxışdırılandan sonra Şamaxıda qalıb, Gəncədə qalıb, İsmayılın Baskal kəndində qalıbdı və Şəkidə qalıbdı. Şəkidə artıq, Baskalla Şəkidə artıq böyük bir puxtələşmə gedibdi, professionallaşma gedibdi. Hər kəsin özünün yaratdığı kəlağaylar olubdu. Şəki naxışları ilə Baskal naxışlarının fərqlidirlər. Yəni onlar eyni deyillər, tamamilə fərqlidirlər. Və o dövrdə usta-ustadan fərqlənmək üçün sağ əlinin yumruğun basarmış kəlağayın üstünə ki, o mənim əl işimdir. Yəni ondan bilinmişdir ki, bu filan ustanın əl işidir. Son zamanlar kəlağaylara eyni naxış vurublar. Belə deyək də, sorsanız ki, yeləninin məqsədi nədir? Yeləninin məqsədi odur ki, həm gözəl keyfiyyəti ortaya çıxartmaqdır, həm də üzərindəki naxışlar Azərbaycan memarlığın, Azərbaycan türk motivlərini, xalçada olan motivlərimizin hamısının o qədər gözəl anlamları var ki, o qədər gözəl bildirişləri var. Son zamanlarda kəlağaylarda biraz keyfiyyəti azalıbdır və naxışlar da standart eyni naxışlardır. Mən yenə deyirəm, yelənini yaratmaqda məqsədim odur ki, məsəl üçün bu həcər kəlağayısıdır. Həcər kəlağayısının üzərindəki heç bir motiv başqa bir kəlağayın üzərində görə bilməzsiniz. Bu yalnız o kompozisiyadır, ona məxsus bir şeydir. Və mənim məqsədim odur ki, Azərbaycanda çox gözəl xanımlarımız, tarixdə iz qoymuş xanımlarımız var. Həcər xanımın kəlağayısının ortadakı simvolikası türk motividir, həyat ağacı deməkdir. Buradakı isə butalar, yenə də Azərbaycan memarlığında istifadə olunmuş butadır və burada da həyat ağacı rəmzidir. Burada məsəl üçün bir yatmış butamız var, nəbati üslubda, onu daxil etmişəm və yenə də qotazlıqdır. Bu əslində palıd ağacıdır. Palıd ağacı gücün rəmzidir, dayanıqlığın, möhkəmliyin rəmzidir. Palıd ağacının sanki o qozası, yəni ki, belə deyək də, onu simvolizə edir. Yəqin ki, yaşa görə də fərqlənir də kəlağaylar. Hansı yaşa qədər, hansı rəngdə olmalı kəlağay və yaxud da ki, naxışları necə olmalıdır? Qədim zamanlarda yaşa görə fərqlənirdi. Amma indiki yeni devrimizdə biraz geyimlər dəyişib, hər yenilik var, tərzlər dəyişdiyi üçün artıq o rol oynamır. Amma əlbəttə ki, geriyə dönəndə subay qızlarımız qırmızı və yaxud da nişanlı qızlarımız qırmızı kəlağayı taxardılar. Artıq toy günü də onların üzərinə duvaq olaraq qırmızı kəlağayı olardı. Amma toyun səhərsi artıq ağzəmi, yəni el arasında ağzəmi deyirlər, indi bəlkə mən düz demir, əslində yeləni deməliyəm, yelenin kəlağayı. Yəni çərçivəlik, onların hamısının anlamları var idi. Artıq gəlindir və tünd yasəmən rəngi gücün simvolisidir, kişinin gücünün rəmzidir, belə deyək və onu o çərçivəni taxardı. Artıq mən ailəliyəm, evliyəm və mənim yoldaşım var. Müəyyən yaş devrindən sonra həmin çərçivə, yəni evlilik çərçivəsi keçid eləyərdi ya noxudu, ya soğanı rənglərə. Amma təbii ki, sonradan artıq əgər ki, bir ana evladını itirirdisə, bir ana qardaşını itirirdisə, o zaman belə deyək də, tünd rənglər, badımcan rəngləri, qara kəlağaylar ortaya girərdi və onları bağlayırlar. Amma yenə deyirəm, təkrar edirəm, yeni devirdə rəngin bir əhəmiyyəti, önəmi yoxdur. Kim necə istəyir, onu bağlayır. Sadəcə olaraq, bilirsiniz necədir, gənclərimizdə hər bir Azərbaycanlı qızın, balaca qızın belə içində o kəlağayı, o örpək sevgisi var. Və belə bir deyim var, deyirlər ki, qızlar getdikcə analarına bənzəyirlər. Mən həmçinin getdikcə anamın yolu ilə getməyə, anamın örtdüyü örpəkləri örtməyə və yaxud da nənəmin örtdüyü, yəni o sevgiyi yavaş-yavaş yaş gəldikcə, olğunluq olduqca indiki qızlarımız da get-gedə mütləq şəkildə o kəlağaylardan istifadə eləyəcəklər. Təbii ki, yenə deyirəm, düzgün şəkildə. Biz özümüz qorumalıyıq. Qorumalıyıq necə? İndi kəlağay artıq Azərbaycanda çox irəliləyib, geniş bir yer tutur. Müharibədən sonra qadınlarımız daha çox qayıdış elədilər bu kəlağaylara. Məsəl üçün, Qarabağa gedəndə xanlarımız mütləq kəlağayı
hamısının başında Kəlağay, Razıyam çinlərində sizinlə. Kəlağay var. Daha mən şəxsən onu müşahidə etdim ki, müharibədən sonra bu daha çox sanki qadınlarımızın öz kimliyinə geri qayıdışı kimi oldu. O, bəli, müharibənin böyük rolu oldu. Təbii ki, biz belə deyək, Qarabağa gedərkən artıq o Qarabağ həsrətimi, oradakı ruhlara hörmətimi, oradakı qədimiliyə, kökənə, sanki biz uzun zamandır görmürdük oranı və sanki deyil, yəni uzun zamandır görmürdük və biz oradan Qarabağa gedərkən yeniliyi axtarmadıq. Biz orada qədimiliyi axtardıq, kökü axtardıq. Mən Qarabağa ilk adımımı qoyanda, bəli, mən başımda yaylıqla girmişəm. Şuşaya daxil olanda başımda yaylıqla girmişəm. Atalarıma, kökümə, şəhidlərimə, o ruhlara hörməti ilə girmişəm. Xarı bülbül bizim üçün çox önəmli bir gül olduğu üçün azadlığım rəmzi deyim, şəhidlərimi, ruhumu deyim, qanı üstündə bitənmi gül deyim, Şuşanı simvolizə edən bir güldür və təbii ki, get-gedə o mövzu Kəlağaylara üzərinə əks oldu və bilmirəm, bəlkə də çox böyük oyanış yaratdı deyərəm ki, sizinlə razıyam bu mövzuda. Yəni Kəlağay əsl Azərbaycan qadınının başörtüyü olub. Ya başqa ölkələrin başörtükləri müxtəlif cürdür. Biz görürük ki, ziyarət edib bizim xalqımıza da digər ölkələrin başörtüklərini, amma Kəlağay sırf Azərbaycana məxsus olan başörtüydür. Mən sizinlə bu mövzuda tamamilə razıyam və mənim üçün belə də yaralı yerim mi deyim, necə deyim onu bilmirəm, amma mən yenə də təkrarlayacağam ki, biz özümüz qorumalıyıq və bizim başörtümüzdür. Biz bunu Azərbaycandan kənarda biz necə onu istifadə etsək, biz necə təbliğ etsək, elə də onu bizdən görüb götürüb təbliğ edəcəklər. Mən niyə görə başqa bir markanın hansısa bir inisialına pul verib hansısa bir keyfiyyəti olmayan şarfı alıb üzərimə taxmalıyam və yaxud da ki, başıma hansısa bir başqa bir şey örtməliyəm. Mən eləməmişəm, görməmişəm. Bugünə qədər mənim köküm nə eləyibsə, mən onu eləmişəm. Və bu günləri biz tək özümüzdə deyil, yəni Azərbaycandan kənarda da Azərbaycan tarixin üzərində daşıyan, içində pasportu olan, anlamları olan Kəlağayları hədiyyə etməliyik. Mən çox rastlaşmışam bu mövzuna, bu mənim üçün çox yəni yaralı yerimdir. Yəni belə də ağır mövzudur. Bəlkə də başqalarının xoşu gəlməyəcək bundan. Amma bir ara Kəlağayını o qədər reklamların ucuzlaşdırdılar ki, yəni onların üzərindəki naxışların anlamlarını bilməyərək onlardan ətək də elədilər. Onlardan belə deyək, əba da tikdilər. Mən demirəm, hər kəs geyimində azaddır, biz azad bir dünyada yaşayırıq, amma Kəlağaydan deyil. Siz ipəyin üzərində başqa bir şeylər eləyə bilərsiniz. Kəlağayı dediyimiz qadının, Azərbaycan qadının qeyrətidir. 1990-cı illərdə 20 yanvar hadisələrində Kəlağayı bir anlıq da olsa bayraq, o dövrdə bilirik ki, yəni bizim müstəqil bayrağımız yox idi, Sovet hakimiyyətində altında, yəni belə deyək də azadlığımızı istəyirdik və bayraq olmadığı üçün Kəlağayını, qara Kəlağayını bayraq əvəzinə onu asırla istifadə ediblər. Yəni bu, biz necə bayrağımıza dəyər veririk? Belə baxanda 3 rənglidir. Amma üzərindəki ulduzu, ayı biz sinəmizdə, kürəyimizdə, çiynimizdə, başımızın üzərində daşıyırıq. Yəni Azərbaycanın bütün həyatı o bayrağın üzərindədir də, yəni tarixi o bayrağın üzərindədir. Kəlağayın da həmçinin bütün Azərbaycan tarixi o Kəlağayının üzərindədir, qoxusundadır. İllər, nənələrimizin qoxusu üzərindədir. Başa düşürsünüz? Yəni, həm də bir sülhün rəmzi olub. Məsələn, bir qadın Kəlağayını başından açıb ortaya atardısa, görün nə qədər kişilər, bəylərimiz qədmidə qadına dəyər veriblər ki, bir qadın o hər zaman olmayıbdır. Ailə içi münaqişəsi, qanı bağlayıbdır, müharibəni bağlayan anlar olubdur. Yəni bir qadın qeyrətin başından açıb kişinin ayağının altına atırsa, yəni artıq o kişi də həyatı boyu keçməzdi onun üzərindən və orada da o qan bağlanılardı. Çox böyük anlamı var. Yəni sadəcə olaraq biz bunu düzgün təbliğ eləməliyik ki, uşaqlarımız bilsin, qızlarımız bilsin. Mən başa düşürəm, elə bir dövrdəyik ki, yəni gənc xanımlarımız çoxdur, çoxları bilmirlər. Əslində bu məsuliyyət yenə də müəllimlərimizin üzərinə düşür.
Bizim 2-ci Qarabağ müharibəsi dövründə mən hər zaman təşəkkür bildirirəm müəllimlərimə, çünki böyük onların belə əməkləri çox idi. O təbliğat, o hər kəlmə get-gedə beynimizə, uşaqlarımızın beyninə işləyirdi və o Qarabağ döyüşlərində o cavan oğlanlarımız baxırdı ki, balaca bir uşaqlardılar, amma böyük bir işlərində igidlər var idi. Müəllimlərimizə bu təbliğ düzgün olmalıdır. Məsəl üçün müəllimlərimiz mütləq şəkildə kəlağayı təbii ki böyükdür, amma kəlağayının şarfı var. Kəlağayının balaca belə boğazlıqları var. Düşünürəm, bank sistemimizdə onu istifadə eləmək çox gözəl olar. Stüardessalarımız çox gözəl onu istifadə eləyə bilərlər. Və müəyyən qurumlarda mütləq şəkildə o balaca boğazlıqlar və yaxud da pencə üzərindən kəlağay böyükdür, amma onun balacaları da var da. Məsəl üçün şərf olaraq var. İndi kimə necə rahatdırsa, get-gedə o bizim o belə də qanımıza daha da çox işləməlidir. Yəni bu bizimdir. Niyə başqasından alaq? Axı bu bizim özümüzündür. Kişilərin də bax bu atributdan bir şərf kimi istifadə edilməsindən bağlı fikirlər var ki, yəni ki, kişilər də bundan bir şərf kimi istifadə edə bilərlər. Mən artıq Yelənli brendi olaraq kişilərin tonluğunda və kişilərin belə deyək də, məsəl üçün mənim Qobustan əsərimdə orada elə bir simvolikalar var ki, bəylər də onu rahatlıqla bağlaya bilərlər. Çünki orada bəy rəmzi də var, qadın rəmzi də var. Mən əli belində hər ikisini də istifadə etmişəm. Və yaxud da ki, məsəl üçün tünd qara rəngdə, tünd siyarı rəngdə, tünd göy rənglərdə üzərində, yəni kişi simvolikaları olan şarflarımız var, ipəkdən olan. Onlar da təbii ki, boğazı kimi bağlaya bilərlər, ciblik kimi artıq istifadə eləyirik, şükür, onu eləyənlər var. Amma şarflar da eləyirlər. Gələcəkdə inşallah ki, mənim belə deyək də kompozisiyalarımda Oğuz boyları var, Oğuz kəlağayısı var. Onun həm qadın versiyasını, həm bəy versiyasını şarflar üzərində işləyəcəm. Qurdun ağzı, qurdun izi, sonra boyutlarımız istifadə olunacaq, mavi rəngdən, mavi, ağ, sarı rənglərdən, yəni onları eləyəcəyik. Çünki bilirsiniz, kəlağayı yenə təkrar edirəm, sistemi elədik ki, asanlıqla bir rəng alınmır, çox çətinliklə alırıq. Bəzən elə bir rəng var ki, 3 rəngdən qaçdırıb alırıq və heç bir zaman, heç vaxt eyni olmur kəlağayı, çünki əl işidir. Bir sualım da olacaq. Türk qövmündə, Türk birliyində kəlağayının yeri haqqında istəyərdim danışasınız. Sizcə ortaq mədəni bir kod kimi ola biləcəkmi kəlağayı? Türk birliyində belə deyək də, müəyyən türk xalqlarında ipək var. Düzdür, qədimiyə dönüş eləyəndə baxanda simvolikalar, türk motivləri eynidir. Amma getdikcə, məsəl üçün Qazaxıstanın həmin simvolikadı tutalım ki, onu biraz dəyişdirmə eləyibdir. Özbəkistanda biraz fərqli naxış var. Azərbaycan ən çox qoruyub. Yəni belə deyək də, qoruyan türk motivlərin ən çox Azərbaycanda qalıbdır. Qoç boynuz başı var. Bir çoxdur, indi hamısını xatırlamayacağam. Həyat ağacı var, sümbül var, su yolu işarəsi var və o dövrlərdə Oğuz boylarında da bayraqların üzərində simvolikalar var idi. Biz onları qorumuşuq, amma müəyyən türk xalqlarımızda biraz bəlkə naxışlarda, amma yenə eynidir. İnşallah ki, irəlidə kompozisiyalarımda qardaşlıq kəlağaylarını düşünürəm. Məsəl üçün, Türkmənistanın motivləri ilə eyni motivdir əslində, amma biraz onlarda dəyişkindir, bizdə biraz kəskin olurlar. O qardaşlığı, Özbəkistanla birlik qardaşlığı düşünürəm. İdeyalar çoxdur əslində, yəni onların hamısını düşünürəm. Kəlağayının üzərindəki bu döymələr ki, fərqlidir, müxtəlifdir, hərəsinin özünün tarixi var, bölgələrə bölünür, aidiyyatı var. Bunları araşdırmaq sizin üçün çətin olmadımı? Nə qədər vaxt sərf etdiniz? Mən belə deyək də, artıq 15 ildir kəlağayını təbliğ edirəm. Çətin olmadı. Deyim ki, çox çətin oldu. Yox, çətin olmadı. Mənim öz peşəm tarixçi olduğum üçün və burada ən böyük rol olan vətən sevgisidir. Vətənə sevgidir. Kəlağayıya sevgi. İçimdə o yaradıcılıq deyə var, yəni o da birləşərək Yeləni kəlağayı yarandı. Yəni ki, Yelənə demək çərçivə deməkdir. Çərçivəli kəlağayı deməkdir.
Kəlağay növlərinin bir adıdır. Biraz araşdırmaq çətindir. Necə çətindir? Belə deyək də, internetdə araşdırırıqsa, orada məlumatlar, arxiv çox azdır. Mən məcbur olub getmişəm. Elə olub ki, mən Türkiyədə Mardinə getmişəm. Çünki biz bilirik ki, Ağqoyunlu dövründə, yəni hakimiyyəti Türkiyədə sürdüyü Mardində bir neçə abidəsi var. Onları gedib motivlərin bir-bir şəklini çəkmişəm, gətirmişəm. Çünki internetdə yoxdur onu tapmaq. Çox çətindir. Məsəl üçün, Sara Xatunu yaradanda yolu necə elədim? Ağqoyunlunun bayrağı rənglərini seçəndən sonra o dövrdə də nəbati üslubu daha çox idi. Nəbati daha çox istifadə olunurdu. Yəni nəbati demək, islimi nəbati, rəqs eləyən ləçəklər deməkdir. Mənim üzərimdəki hazırda Bəli, nəbati. sizin üzərindəki nəbatidir və Azərbaycan memarlığında belə bir medalyon var, daş buta. Daş butanın üzərində çox ağır bir işçilik olubdu. Daşın üzərində nəbatini kəsiblər, yəni onu eləyiblər. Mən də onu Kəlağayı ipəyə köçürtdüm ki, başqa bir butaları götürüb kənardan vurmaqdansa bizim öz butamız var. Yəni ki, və bunu rahatlıqla xaricdə deyə bilər ki, bu mənim memarlığımdır. Məsəl üçün, Sara Xatunda, bu bizim də Azərbaycanda bir medalyondur. Burada 3 dənə buta var. Alov butası var, nəbati üslubda var. Bunlar hamısı nəbati üslubunun balaca bir çiçəkləridir. Bunları bir-birinə birləşdirəndə çox maraqlı bir rəqs alınır. Məsəl üçün, görürsünüz, burada necə haşiyəsini belə eləmişik. Və burada ən çox önəmli Sara Xatunda nüans burada mənim üçün çox önəmlidir. Bu, Ağqoyunlu dövründə yaratdığı Türkiyədə, xatırlamayacağım tam abidənin adını, orada bir daşın üzərində həkk olunubdur. Eyni mavi rənglərdə. Onu biz bu cür, bunu eyni və eynisin biz bura onu köçürtdük. Və qədim Kəlağaylarda da, yəni yaşı çox olan Kəlağaylarda da biz bu naxışı görürük. Bəli, məşhur. İslimidir. İslimi nəbati, yəni islimi deyilir, amma Azərbaycanda daha çox nəbati deyilir. Azərbaycanın demək olar ki, 50%, 60% memarlığında nəbati istifadə olunubdur. Burada Sara, deməli, Ağqoyunlunu mütləq şəkildə Kəlağayda belə bir sistem vardı ki, haşiyəsi, yelənisi və xonçası olmalıdır. Xonçası da Ağqoyunlu dövründə daş qoçlar var idi və hər bir qoçun üzərində belə bir simvolika var idi. Biz bunu bu cür istifadə etdik. Gələcəkdə Kəlağayının missiyası daha çox nə olacaq sizcə? Daha çox başörtüyü kimi, yoxsa bir atribut kimi, simvol kimi, yoxsa necə? Mən düşünürəm ki, biz düzgün təbliğ etsək, gələcək missiyası çox gözəl olacaq. Yenə deyirəm, təbliğat düzgün şəkildə, düzgün onu biz hamıya başa salsaq ki, bu nədir? Düzdür, mənə gəlir ki, çoxu bilir bu nədir. İndiki gənclər yeniliyə daha açıqdılar, daha çox sevirlər. Amma mən dönüb baxanda türk xalqlarına, özbək xalqlarına, türkmən xalqlarının, onların özlərinə məxsus motivləri var. Və hətta iş xanımları belə yeni üslubda, amma yenə də o motivləri geyimlərində istifadə eləyirlər. Və biz də eləsək bunu çox gözəl olar. Bizim öz istehsalatımız olsa ki, məsəl üçün öz naxışlarımız olsa, tamam, indi o da olmasa, ən azından naxışlarımız Kəlağaylarda var. Və düzdür, kəmər kimi deyərdim, eləməsinlər. Amma o çiyində, o başda və niyə də yox, başa örpəyi örtmək burada yəni çox gözəldir. O qədər incəlik verir, zərafət verir. Bilmirəm, mən çox sevirəm. İndiki gənc xanımlarımız, məsələn, toy mərasimlərində, nişan mərasimlərində, xınal gecələrində istifadə etməyə başlayıblarmı? Şükür Allaha ki, başlayıblar. Bölgələrimizdə hələ də bu davam eləyir. Hələ də o gəlin kərvanlarına Kəlağaylar bağlanılır, istifadə olunur. Xınalarda ən çox qırmızı rəng istifadə olunur, amma nişanlarda daha çox belə deyək, soft rənglər, çəhrayı rənglər, pudra rəngləri daha çox istifadə olunur. Çünki qırmızı rəng elə bir rəngdir ki, onu aldın, taxdın, yəni ki, sonradan bir köşədə qalır. Onu çox istifadə etmək olmur. Amma o biri digər rəngləri yayda daha çox istifadə eləmək olur. Elə bir rənglər var ki, cinslərlə istifadə eləmək olur, rubaşkalarla istifadə eləmək olur. İnsanın zövqünə baxır o. İnsanın içində bir yaradıcılıq varsa, mütləq şəkildə onu üzə çıxaracaq. O Kəlağayıya bir dizayn verəcək. Bilirik ki, Azərbaycanda bir neçə yaylıq növlə, bağlama növlərimiz var və onu gözəl şəkildə bağlamaq olar. Bizim o içimizdəki istəyə baxır. Necə ki, mən o Kəlağayıya olan sevgimdən bu günləri yeləni yaratmışamsa,
Mən bunu xanımlarımız üçün yaratmışam, mən Azərbaycan üçün yaratmışam bunu ki, yəni bəlkə hansısa qədimilikdəki naxışlar xanımlarımızın zövqündə deyil, bəlkə bu naxışlardan istifadə eləyərlər. Ümumilikdə maraq çoxdur, belə başa düşdüm. Son vaxtlar şükürlər olsun ki, maraq çoxdur. Xarici ölkələrə gedəndə istifadə edirsinizmi kəlağılardan və xaricilərin bu örtüyə marağı necədir? Yəni sadəcə örtük kimi qəbul edirlər yoxsa? Mən sizi inandırım ki, mən yenə deyirəm, 15 ildir təbliğ edirəm və xaricə gedəndə mütləq kəlağa ilə gedirəm. Və belə bir hadisə danışacağam. Yayda Türkiyənin bir bölgəsinin tarixi bir yerdə idik. Orada da yaylıqlar satırlar, öz milli yaylıqların. Mən də başımda kəlağayı durmuşam. Bir xarici xanım yaxınlaşdı. Ona yaylıqları göstərirlər. Bu momentdə xanım dedi ki, ingiliscə onlara başladı ki, yox, mən o şarfdan istəyirəm, mən o şaldan istəyirəm. Onlara deyirlər ki, o bizim deyil. Axırı belə deyək də içimdəki o vətənpərvərlik ruhu dözmədi, oyandı ki, gəldim yaxınlaşdım ki, bu Azərbaycanındır. Bu Azərbaycan ipəyidir. Dedi ki, ipəkliyin mən onsuz da gördüm, onu xanım da belə ziyalı xanım idi. Və çox xoşum gəldi. Dedim, təəssüflər olsun ki, üstümdə ikinci yox idi. Çünki elə olub ki, o qədər olub ki, hədiyyə vermişəm ki, bu bizim Azərbaycanımızdır. Elə bir moment idi, orada üstümdə ikinci biri yox idi. Dedim, amma mütləq Azərbaycana gəlin və Azərbaycanda bunu kəlağayını alın. Bilirsiniz, son 5 ildə ümumiyyətlə Azərbaycandan hədiyyə kəlağayı çox gedir. Türkiyədə, Türkmenistanda, Qazaxstanda, Özbəkistanda son vaxtlar onları da satışların başlayıblar kəlağayının. Həqiqətən başlayıblar. Daha çox başörtüyü kimi istifadə edirlər yoxsa şərf kimi? Onlar başörtü kimi çox istifadə edirlər. Mən deyərəm, onlarda çox bəyənirəm onların üslublarını. Çünki həm başörtüyü kimi, bəzi olur bandana kimi örtülər, amma yenə də çox gözəl, yaylıqdır. Çiyinlərinə də atırlar, çox gözəl təbliğ edirlər və bilirlər ki, bu Azərbaycanın kəlağayısıdır və çox dəyər verirlər. Mən çox olub dostlarım zəng vurublar ki, Nigar, biz kəlağayı almaq istəyirik, filan ölkəyə gedirik, məsləhət vermişəm, yəni bu işə başlamadan öncə təbii ki, məsləhət vermişəm ki, bu rəngi al, bu rəng daha çoxdur, belə, yəni gücüm yetdiyi qədər başa salmışam. Amma çoxdur və şükür Allaha ki, gözəl bir işdir, təbliğatdır. Xaricədə Azərbaycanın öz məhsulu gedir. Bu kəlağayların da qısa da olsa mənasını göstərəsiniz. Məsəl üçün bu kəlağayının, bunun, yəni o naxışlarının mənası. Bu İrəvan kəlağayısıdır. İlk yaratdığım kompozisiyamdır. Deməli, bu necə oldu? İrəvan mövzusu bilirik ki, bizim üçün yaralı yerimizdir. Və burada o dövrün İrəvan xanlığının bayrağı var da, ağ, qırmızı. Və kəlağay sistemində belə bir şey var ki, ağın üzərində heç bir zaman, yəni alınmır, naxış vurma alınmır. Bayraqda niyə ki, bunu nəzərdə tutur? Bəli, qırmızı, ağ rəngi üzərində elədik kəlağayını, üzərində şirimizi vurduq. Bu çox qədimi Azərbaycan butasıdır. Deyərəm ki, heç kəs onu istifadə etmir. Mən onu oyatdım, onu vurdum. Ortadakı naxış Göy məscidin üzərindəki, İrəvanda olan Göy məscidin üzərindəki naxışdır. Və belə deyək də, İrəvan qalasının baş hissəsini götürdüm və onları birləşdirərək belə bir haşiyə yaratdım. Sonra burada yenə də xalçalarımızda istifadə olunan motivdir. Motiva düzgün baxsaq, əli belindədir. Əlin belinə qoyubdur. Bərəkətin rəmzidir, gücün rəmzidir. Burada cinsiyyəti bilinmir burada. Adətən əli belindənin bir neçə cinsiyyətini göstərən var. Məsəl üçün, bəyinkində, xanımınkində. Burada bilinmir. Bu xalçadır. Rəngi də maraqlıdır. Rəngi də bəli, maraqlıdır. Məsəl üçün, məndə elə bir kompozisiya var ki, o heç vaxt dəyişilməyəcək. Qırmızı, məsəl üçün, İrəvan dəyişilməyəcək, Sarı Xatun dəyişilməyəcək, Həcər dəyişilməyəcək. Amma xalça kompozisiyamız elə birdir ki, onu hər rəngdə biz bəli, eləyə bilirik. Buradan əli belində xanımdır. Biz onu birləşdirərək ortasına, yenə bunlar xalçada istifadə olunan naxışlarımızdır, türk motivlərdir. Su yolunun işarəsini qoymuşuq. Bu quşdur. Quşun rəmzidir. Quşu əlavə etmişik. Bu bizim Azərbaycan qədimi butamızdır. Bu buta Qarabağ butasıdır. Biz bilirik ki, Azərbaycanın bölgələrinin hamısına özünə məxsus butaları var. Bəli, butaları var. O da ola bilər, amma mən bildiyimə görə bu məlumat məndə internetdəndir. Qarabağ butası gedir. Bu alov butasıdır. Bir dənə də amma mən onu birləşdirərək belə deyək ki, 3 elə eləmişəm və bu xalçadır və moderndir. Görünür ki, yəni xanımlarımız rahatlıqla, cinslə, müəyyən geyimlərlə
istifadə eləyirlər. Bilirsiniz, mən çox istəyirəm ki, Azərbaycanda müəyyən qurumlarda xanımlarımız o geyimlərin öz ornamentlərindən daşımaqları üzərinə düz şükür Allah eləyirlər. Amma belə deyək də, ağ kostyumların üzərində rəngli kəlağaylar, indi soft rənglər, belə tünd rənglər daha çox üstün. Amma al-əlvan da rənglər çox gözəldir. Xanımlarımı salarkən soruşurlarmı naxışların mənasını? Soruşurlar. Maraqlanır. Mən düşünürdüm ki, soruşmayacaqlar, amma çox sevindirici olur. Bir xanım keçən səfər onunla danışanda dedi ki, даже elə bir şey dedi ki, mən onu bilmirdim. Dedi, bunu vurmusun, mən onun adını bilmirdim. Olur da insanın bəlkə bilməyə bilərəm. Və baxdı, sual verdim, tarixçisiniz. Dedi ki, yox, mən sadəcə olaraq gəzirəm və Azərbaycanı o qədər sevirəm ki, Azərbaycan bütün naxışların anlamlarını bilirəm. Və bu çox xoşdur. Çox. Və məsəl üçün Qobustanda elə orada da var naxışlar, türk motivləri. Onu daha çox sevirlər ki, yeni tərzdir. Yeni, yəni ipəyimdir, kəlağayımdır, amma yeni tariximdir. Elə çıxırsan xaricə, üzərində mənim tariximdir. Yəni ki, soruşurlar. Bir sözlə naxışları mütləq soruşurlar. Son sualımı vermək istəyirəm Nigar xanım. Bir tarixçi olaraq, kəlağaya dizayner olaraq və sonunda bir Azərbaycanlı xanım olaraq xanımlarımıza nə demək istərdiniz? Azərbaycan xanımları güclü, mərd, cəsarətli xanımlardır. Qadın demək yaratmaq deməkdir, qorumaq deməkdir. Və bu yaylıq bizim qeyrətimizdir, namusumuzdur, zərifliyimizdir, belə deyək, gücümüzdür. Yaylıq tək belə deyək də Azərbaycanın çətin günündə və yaxud da şər üçün yaranmayıbdır. Yaylıq xoş gün içində yaranıbdır. Ona görə biz özümüz dəyərini bilməliyik. Kimlərəsə buraxmamalıyıq bunu. Və bu bizimdir, bu qadınındır. Ona görə də biz özümüz qorumalıyıq və bütün xanımlar da qorusun kəlağayların. Necə ki, nənələrimizdən bir-birimizə ötürə-ötürə o yaylıqlar varsa, bugün də nişanlarında analar, qaynənələr, gəlinlərinə başa salsınlar ki, mən bunu sənə verdim, sən də öz evladına verərsən. O da elə ötürsün. Biz öz dəyərimizi özümüz qorumalıyıq. Kimsə bizim üçün gəlib onu qorumalı deyil. Təşəkkür edirəm. Çox sağ olun Nigar xanım. Siz sağ olun.